Qarabağ bizim milli mənəvi dəyərlərimizi özündə əks etdirən ən zəngin güşələrdən biriydi. Lakin ermənilər təkcə bu əraziləri yox, həm də Qarabağda olan maddi və mənəvi dəyərlərimizi də işğal eləyərək 27-28 il öz əsarətləri altında saxlayıblar. İşğalçı ermənilərin əsarətində olan zaman bu arameylər Qarabağ və ətraf rayonlarda milli mənəvi dəyərlərimizə də ciddi ziyan vurublar. Hətta bəzi mənəvi dəyərlərimizin silinməsi təşəbbüsü də olub. Qarabağımız bizim dəyərlərimizi özündə əks etdirən ən zəngin güşələrdən biriydi. 27 il ərzində, 28 il ərzində deyək ki, bu torpaqlar işğal altında olarkən bu dəyərlərin bəzilərinin silinməsi təşəbbüsləri oldu. Bəzi dəyərlərimizə ciddi zərərlər vurma təşəbbüsləri oldu. Ermənilər işğal elədiyi ərazilərdə mədəniyyət abidələrimizin, dini məbəd və komplekslərimizin, məscid və kilsələrimizin xarici görünüşlərində dəyişikliyi eləyərək ya özünküləşdirməyə ya da tamamilə məhv eləyərək yer üzündən silməyə çalışıblar. Lakin 44 günlük müharibədən sonra Azərbaycanın möhtəşəm qələbəsi onların məkirli niyyətlərini tam şəkildə həyata keçirmək arzularını ürəklərində qoydu. Qarabağ işğaldan azad olunduğu gündən etibarən Ali Baş Komandanımız olan Cənab Prezident Qarabağın yenidən dirçəldilməsi istiqamətində göstərişlər verib, taşırıqlar verib və aidiyyatı qurumlar bu sahədə artıq işlər aparırlar. Aparılan işlərsə həm infrastrukturun yenidən qurulması, həm də bu ərazilərdə ermənilərin viran qoyduqları abidələrimizin bərpası ilə bağlıdır.